Salam, xoş gördük əziz idman sevərlər. Startın bazar gününə əsr olunan xüsusi buraxılışında hər birinizi xoş gördük. Studiyada Şəmsəddin Abbasov və Vasif Acalıvdır. Və səhər saat 10-dan etibarən artıq CBC Sportun canlı efirində sadəcə ikinci dəfə təşkil olunan Bakı marafonunun görüntülərini izlədik. Starta elə Bakı marafonu ilə start verdik. Kifayət qədər maraqlı bir görüntülər tamaşaçılarımıza təqdim elədik. Start elə bayraq meydanından başladı. Biz, Vasif, bu tədbirdə özümüz səninlə hər şeyi görə bildik və indi artıq qeyd edə bilərik ki, qaliblər məlumdur. Səndə qaliblər barədə xəbər varsa, buyur bizim tamaşaçıları tanış eləyərdin. Xüsusilə də məhz start mərhələsində hər kəsdə bir sevimiz var idi. Sanki idmandan daha da çox insanların əhval-ruhiyyəsi yüksək səviyyədə idi, sevimiz var idi. Yəni, burada qalib gəlməkdən daha çox iştirak eləməyi əsas tuturdular. Kimə yaxınlaşırdın, kimlə həm söhbət olurdun, hər kəs özünü birinci sayırdı. Yəni, 13 min iştirakçının olmağı, yəni burada istənilən insan iştirak eləyə bilirdi və qalib gəlmək istəyi olmağı bu sevindirici addımıydı. Xüsusilə də xarici ölkə vətəndaşlarının, burada yaşayan, xaricdən gəlib bu marafonda iştirak eləmək istəyən iştirakçıları gördük. Səhvləmirəmsə 200-ə yaxın idi. Məsələn, o cür iştirakçıların arasından da türklər bu marafonda üstünlüyü təşkil etdilər. Həm oğlanların qalib adını, həm türklərdə qalib adını ilk birinci yeri. Həm kişilərdə, həm qadınlarda. Bəli, bəli. İkisində də türklər qalib gəldilər. Onların üstünlüyü gözə çarpdı. İştirakçılar barədə mən qeyd etmək istərdim ki, marafonda Leyla Arzu Əliyeva bacıları, Dövlət Təhlükəsizlik Xidmətinin rəisi General-Leytenant Mədəd Quliyev, Dövlət Sərhəd Xidmətinin rəisi İlçin Quliyev, Təhsil Naziri Mikayıl Cabbarov və Azərbaycanın birinci vitse-prezidenti Merivan Əliyevanın köməkçisi Anar Ələkbərov da iştirak etdilər. Bundan başqa, onda qeyd edək ki, xeyriyyə məqsədi daşıyan tədbirdə ümumilikdə Vasifin də qeyd etdiyi kimi 13 mindən çox iştirakçı qeydiyyatdan keçdi. Marafon Azərbaycan vətəndaşları ilə yanaşı ölkəmizdə yaşayıb çalışan 200 ədək əcnəbi insanların da qoşulduğunu biz qeyd edə bilərik. Tacikistan, Fransa, Qazaxıstan, Ukrayna, Səudiyyə Ərəbistan, İran, Hindistan, Çexiyə və digər ölkələrin Azərbaycanda fəaliyyət göstərən səfirlərin rəhbərləri və nümayəndələri də həmçinin tələbələri, idmançıları və bir sıra tanınmış ictimai-siyasi xadimləri iştirakçılar arasında oldular. Yəni, səfərlilərdə çalışan insanlarla bərabər Azərbaycanın idmançıları və bir sıra tanınmış ictimai-siyasi xadimlərindən söhbət gedir. Marafona həmçinin İsveçrə, Meksika, İraq, Braziliya, Ukrayna, Fransa, Birləşmiş Ərəb Əmirlikləri, Özbəkistan və digər ölkələrdən gələrək qoşulanlar da oldular və sən düz qeyd elədin, belə iştirakçılardan elə bəziləri qalib oldular, həm kişilərin, həm qadınların yarışında. Beləliklə, kişilərin yarışında marafonu 1 saatdan bir qədər artıq qət edən 21 km məsafə var idi. Bu, yarı marafon gedir. 30 yaşlı Türkiyə vətəndaşı Veysi Aslan ikinci sayca Bakı marafonunun qalibi oldu. İkinci yerə də elə onun həmvətəni layiq görüldü. Bu, Üzeyir Söyləməzdi. Üçüncü yeri isə Rusiya təmsilçisi Vladimir Demyanov tutdu. Qadınlara gəlincə isə burada da Vasif qeyd etməliyik ki, Türkiyədən olan atlet birinci oldu, Yayla Kılıç. Qadınlar arasında ikinci yeri Ukrayna vətəndaşı Valentina Paltovska, üçüncü yeri isə İran vətəndaşı Persina Arab layiq görüldü. Qaliblərdə müsahibə alarkən onlar ən çox təşkilatçılıq işinə xüsusilə vurğuluyurdular ki, möhtəşəmdir. Türkiyədə bildiyimiz kimi belə marafonlar var. Məhz Azərbaycanda bu marafonun keçirilməsini və bu cür təşkilatçılığı çox bəyənirdilər. Kifayət qədər tez-tez orada təşkil olunur, amma bizim üçün bu yeni bir tədbirdir və ümid edirik ki, getdikcə elə hamı qeyd elədi ki, keçən mövsümdən fərqli olaraq maraq bu il daha böyükdür. Say etibarilə də onu demək olur. Keçən səfələmsə 7-8 min insan qeydiyyatdan keçmişdirsə, bu dəfə 13 mindən çox insan keçmişdir və bu dəfə qalib gələnlər xarici vətəndaşlar idi. Bu isə bizim marafona diqqətin digər ölkələrdən də artıq yarandığını və bura gəlib iştirak edib qalib adını qazanırlar. Elə məsləhət görərdim, Vasif, gəlindi həmin o görüntüləri izləyək, finiş xəttini keçən Veysi Aslan və dərhal onun fikirləri, eləcə də ikinci yerə layiq görülən Üzeyir Söyləməz və Rusiyalı Vladimir Demyanov ilk üçlüyü qapayan atletin indi görüntüləri və müsahibələri tamaşaçılarımıza təqdim olunacaq. Thank you.
Son derece memnun oldum. Müthiş bir organizasyondu. Bu organizasyonu düzenleyen Bakı Atletizm Federasyonu'na teşekkür ediyoruz. İki kardeş ülke Bakı ve Azerbaycan. O yüzden bu yarışta özellikle Türkiye olarak birinci olmak ayrı bir gurur benim için. Bu kadar. Bakı güzel, yeni tesisler. İslam oyunları da daha geçen sene Avrupa oyunlarına ev sahibi yaptı. İslam oyunlarına milli takım adına buraya geleceğim, Türkiye adına. Sakat geldim buraya. Ameliyat oldum iki tane. Yeni toparlıyorum ama güzel bir yarış. İkincisi olmasına rağmen güzel, çok başarılı bir yarış. Yani seneye tekrar gelmeyi düşünüyorum. İkinci dəfə bu marafonda iştirak edirəm. Havanın isti olması əlavə çətinlik yaratdı. Amma buna baxmayaraq sürət keçən ilkindən daha yüksək idi. Növbəti il görüşənədək. Bax belə, bu Bakı marafonunun qalibləridir. Gəl bir daha qaliblərlə tamaşaçılarımızı tanış edək, Vasif. Birinci yer kişilərinin mübarizəsində Veysi Aslan, ikinci yer Üzeyri Söyləməz, hər ikisi Türkiyəni təmsil edir. Üçüncü yeri isə Rusiya vətəndaşı Vladislav Demyanov, bir qədər əvvəl Vladimir deyə dedi ki onun adına, amma indi təşəkkürlər, düzəliş edək və qeyd edək ki, Vladislav Demyanov, efir redaktorumuza təşəkkürümü bildirirəm. Qadınların mübarizəsinə gələncə, burada da Türkiyə vətəndaşı Yayla Kılıç birinci oldu. İkinci yeri Ukraynadan olan Valentina Paltovska, ilk üçlüyü isə İrandan olan Pirsina Arab qapadılar. Yeganə, bəlkə də bizi biraz üzən məqam odur ki, həm qadınların, həm kişilərin mübarizəsində bizim yerli atletlərimiz olmadı. Amma qeyd edək ki, bu marafonun sürəti, yəni iştirakçı atletlərin sürəti keçən illə müqayisədə kifayət qədər yüksək idi. Ola bilər elə o qaliblərin adlarına baxdığımız zaman digər ölkələrin xüsusi hazırlaşdığı... Özü milli komandaların, peşəkar idmançılar var idi. Yəni bu baxımdan artıq bizim idmançılarımız üçün də növbəti marafon üçün bir siqnal ola bilər, bir mesaj ola bilər ki, hər il sürət daha da artır və qalib gəlmək istəyiriksə, öz iştirakçılarımızın adını sırada görmək istəyiriksə, daha da üzərində işləməli və sürəti bir qədər də artırmalıdır, küləyə qalib gəlməyə çalışmalıdır. Mütləq, mütləq və qeyd edək ki, keçən il 1 saat, haradasa 16 dəqiqəyə 21 kilometrə qət etdi qalib, bu il isə 1 saatdən biraz artıq, 1 saat haradasa 5-6 dəqiqə fərq eləyər və eləməz. Elə ki, nəticələr açığı dəqiq bizə məlum deyil, amma bir qədər sonra bu barədə məlumat yəqin ki, veriləcək. Mən isə qeyd edim ki, yarışlar arasında müxtəlif yaşda olanlar da var idi. Biz bunu stafda da qeyd elədik. Hətta ailəsi ilə birgə bu yarışda qatılan insanlar da biz görə bildik. Və onu da qeyd edək ki, marafonun ən yaşlı iştirakçısı bu vaxta dək müxtəlif ölkələrdə 40-a dək marafonda qoşulan 78 yaşlı məhz bizim atlet Tarverdi Əliyev oldu. 78 yaşında. Xatırlayıram ki, o keçən ildə Bakı marafonunda qaçırdı. Yəni, o yaşını gördüyüm zaman özüm də qaçmaq istəyirəm. Bəli. Və qeyd edək ki, qaliblər Əli Boş təbii ki, Bakı Olimpiya stadionunu tərk etməyəcəklər. Çünki finiş məhz burada oldu. Hazırda da burada çox maraqlı tədbirlər var, yəni marafon qaliblərini izləmək üçün bura gələnlər, burada gözəl bir uşaq güyüşəsi var, burada əylənmək üçün maraqlı müxtəlif xüsusi, mən də hamısını açıqlamaq istəmirəm, amma gəlib görmək lazımdır. Yəni, vaxt dirmədən gəlin, görün, bütün şərait burada var, çox maraqlı olacaq, elə ailənizlə birgə gəlib bütün bu gözəl quraşdırılan hər şeydən burada istifadə edə bilərsiniz. İstirahat etmək üçün hər bir şərait var. Bəli, bəli, bəli. Əylənmək üçün həm istənilən insan öz ailəsi ilə, öz dostu ilə gəlib burada həm marafon iştirakçılarından həm söhbət ola bilir, həm orada bəzən
uşaqlar üçün rəqs edə bilər, şəkil çəkdirə bilər. İndi bir qədər sonra həmin o görüntüləri izləyib tamaşaçılar biləcəklər mən nədən danışırdım. Mən isə qeyd etdim ki, qaydalara uyğun olaraq qaliblər birinci yerin sahibi həm qadınlarda, həm kişilərdə 3000 AZN, yəni 3000 manat, ikinci yerin qalibi 2000, üçüncü yeri tutansa atlet 1000 manat məbləğində mükafat əldə edəcək və hədiyələr də öz yerində. Mükafatlanma mərasimində bir qədər sonra baxacaq. Mən isə indi istərdim ki, biz daha bir sujet izləyək Vasif və burada bu marafonda iştirak edən digər insanların fikirlərini və onların dərhal finiş xəttini keçdikdən sonra təəssüratlarını öyrənmişik və gəlin bu materialı tamaşaçılarımıza təqdim edək. Bu marafon yarışında iştirak elədim. İrəli yerlərdən birində tutmuşam. Bu yarışı təşkil edən bütün insanlara öz təşəkkürlüyümü bildirirəm. Birinci sürətlə qaçmaq lazımdır. Sürətlə qaçsan yarım marafondur, 21 kilometr, 10 kilometrdən sonra çatdırmayacaqsan. Əvvəl öz tempindən qaçmaq lazımdır, sonradan artırmaq lazımdır. Mən də qabağa bıraxdım idmançıları, bir-bir gəlib keçdim. Amma yəni, öz sözümü dedim də. 40 gündə hazırlaşdım. 7 dəfə gedib gəlmişəm bu yolu. Obşi. Yəni, ola bilər profesional idmançı deyiləm ona görə. Yəqin profesional idmançı olsaydım, daha yaxşı nəticə qazanardım. Heydər Əliyev fondunda öz minnətlərimizə bildirir ki, belə bir gənclər üçün təşkilat edirik ki, özlərini görsəsinlər cəmiyyət içərisində. Bu 58 yaşım var, Sumqayıt şəhərində yaşayıram, Sumqayıt qaz istismar sahəsində işləyirəm. Bu idman növü ilə də 30 ildir məşğul oluram. Yəni, bu yarım marafondur. Olduğu kimi mən yarım marafondan çox daimi polu marafon qaçmışam. Yəni, Avropada, xarici ölkələrdə də iştirak eləmişəm, Azərbaycanımızın bayrağın dəfələrindən qaldırmışam. Yəni, bu yaxınlarda keçən Gürcüstanın axırıncı dəfə polu marafonda iştirak elədim. Orada da veteranlar üzrə birinci yerə çıxdım, nəticəm yaxşı. Xeyr, xeyr, heç çətinlik yoxdur. Yəni, bu distansiyanı bir də təzə abrat dala qayda bilərəm, yəni mümkündür. Mən də yarışı izləyənlər arasındaydım və çox gözəl təəssüratlar bağışladı. Yolundan gələ-gələ görürdü, yaşlı, cavan hər kəs qoşulub yarışımıza. Onlar biz qeydiyyatdan keçirmişdi. Və birinci yerin qaliblərini daha hal-hazırda görürük. Onların əvəzində biz sevinirik. Bax, belə maraqlı fikirlər idi. Bir daha qeyd edək ki, bu yarışın qalibi, bu ilki marafonun qalibi kişilərin mübarizəsində Türkiyəli VC Aslan oldu. İkinci yerə də Türkiyə vətəndaşı sahib çıxdı. Bu Üzeyir Söyləməzdi. İlk üçlüyü isə Rusiyadan olan Vladislav Dimyanov qapadı. Müqayisə üçün qeyd edək ki, keçən il ilk Bakı marafonunda qələbəni Azərbaycanlı atlet Namiq Əsədov qazanmışdı. İkinci yeri Gürcüstanlı atlet tutmuşdu. İlk üçlüyü isə digər Azərbaycanlı atlet qapamışdı. Amma bu dəfə sürət çox böyüdü, üstəgəl maraq çox böyüdü, peşəkar idmançılar da gəlib, Türkiyə Milli Komandasının üzvü də var idi burada, elə söhbət Üzeyir Söyləməzdən gedir ki, hansı ikinci yeri tutdu və təbii ki, belə olan halda rəqabət də böyür, maraq artır. Həm havanın isti olması, Bakıda hər kəsə məlumdur ki, küləklər şəhərdə küləyin olması və hərəkətin əks istiqamətinə küləyə əsirdi. Bu da idmançılara müəyyən çətinliklər yaratsa da, amma qoyulan vaxt və keçən 1 saat 18-16 dəqiqəndən tez 1 saatdan artıq vaxtın müddətin fəth olunması məsafənin. Bu isə yarışın olan sürətin həqiqətən də daha möhtəşəm olduğu və sürətli olduğu görsənir. Qadınların mübarizəsində Türkiyəli Yayla Qılıç birinci oldu, Ukraynadan olan Valentina Paltovska ikinci, İran İslam Respublikasının təmsilçisi Persin Arabsa
Üçüncü oldu. Bir daha qeyd edək ki, Bakı Marafonu İdarə Əliyev Fondunun təşəbbüsü ilə Dəniz Kənarı Bulvar İdarəsinin və Bakı Olimpiya Stadionu dəstəyi ilə təşkil olunur. Layihənin icraçısı Sport Marketing Group şirkətidir, SMG. Və artıq qalib məlumdur. Bu dəqiqələrdə marafon rəsmən bitməlidir. Çünki startdan finişə qədər ayrılan vaxt 4 saat yarım təşkil edir ki, saat 10-da nəzərə alsaq ki, start verildi. Yeri gəlmişkən, bu ildə, keçən ildəki kimi start işarəsini Zinfira Mevdədinova verdi. Və beləcə artıq mükafatlandırma mərasimində keçirildi. Elə saat 13:00-da həmin mükafatlandırma mərasimi baş tutdu və mükafatlandırma mərasimində Vasif sən də iştirak edirdin. Mükafatlandırma mərasimində öncə insanlar bəzən olur bizdə tədbirlər zamanı maraq yetirmirlər və yaxud uzaqlaşıb müəyyən işlərlə məşğul olmağa çalışırlar, öz işlərinin arxasına getməyə çalışırlar. Amma bu dəfəki maraq o dərəcədə böyük idi ki, hər kəs rəqs edirdi və yaxud şəkillər çəkdirirdi. Elə yaxşı olar, indi həmin o görüntüləri izləyək. Təşəkkürlər bizim. Bu da elə rəqs eləyən xanımı da görürük. Şəkillər də öz yerində. Yaxşı olar bunu səsli bu görüntüləri elə səsini də üstünə buraxaq. Yəni biz müzakirə eləyəcəyik. Əla, bu da sırf olaraq mükafatlandırma mərasimi. Və bir daha gəlin qalilərlə tanış olaq. Birinci yer Veysi Aslan. İkinci yer Üzeyir Söyləməz. Üçüncü yer Vladislav Dimyanov. Üçüncü yerin sahibi Rusiyanı təmsil edir. İlk iki yeri tutan atletlər isə bizə dost doğma ölkədən, Türkiyədəndirlər. Qadınların da mükafatlandırma mərasimini izləyəcəyi bir qədər sonra. İkinci yerin sahibi Üzeyir Söyləməz, Türkiyə. Və çox istərdi ki, Bakı marafonu ənnəvi hal alsın və getdiyicə hazırda yarı marafondur, amma tam bir şəkildə böyük dünyaca məşhur marafonlardan dilinə çevrilsin. İnşallah biz buna ümid edirik və qeyd edək ki, Bakı marafonu toplanan bütün vəsait xeyriyyə işlərinə sərf olunacaq. Heydər Əliyev fondu məhz bu marafonun keçirməsində əsas məqsədlərdən biri də marafonun xeyriyyə statuslu olmasına nail olmasını vurğulayır. Təbii ki, idmana maraq, hər şey öz yerində və ümid edirik ki, növbəti il təşkil olunan marafonda artıq biz fəxri kürsüdə fərq eləməz qadınların və yaxud da kişilərin Azərbaycan atletlərində görə biləcəyi qadınların mübarizəsində bir daha xatladaq ki, birinci yeri yaylaq qılıç tutub Türkiyəli atlet, ikinci yeri Ukrayna vətəndaşı Valentina Poltavska və ilk üçlüyü İran İslam Respublikasında olan Persin Arab tutur. Bax, beləcə növbəti Bakı marafonu artıq tarixə çevrildi. Vasif, sən bax, bu tədbirdəydin. Finiş xəttinə hində çatanlar var idi, yoxsa əksər iştirakçılar artıq finişə gəlib çatmışdılar? Təxminən 300 nəfərə yaxın insan finiş xəttini keçmişdi. Bəzən olurdu ki, az sayda da olsa finiş xəttinə yavaş-yavaş da olsa çatmağa çalışırdılar. Amma 13 min insan təbii ki, dünyanın heç bir yerində mümkün deyil. Yəqin ki, yəni hər kəs finişə sata bilsin. Amma yetərincə insanların ayrılan məsafənin 21 kilometri gözlənilən daha çox insan fəth etməyi bacarmışdı. Əslində, Vasif, təbii ki, 13 minin hamı iştirak edə bilmədi, amma unutmuruq ki, bu tədbir xeyriyyə statuslu idi və belə olan halda qaçmayaraq, amma xeyriyyə aksiyasında iştirak etmək mümkün idi. Ayrı-ayrı sıravi vətəndaşlar keçdikdə xüsusi iştirakçı pulunu ödəyirdilər. 20 manat təşkil edirdi bu. Amma əgər qrup və yaxud da şirkət şəkilində qeydiyyatdan keçirdinizsə, o zaman məbləq bir qədər dəyişirdi. Bütün toplanan vəsait bir daha qeyd edək ki, İdarə Əliyev fondunun nəzarəti ilə xeyriyyə işlərinə sərf olunacaq. Bu qədər, mənə gəlir ki, artıq bitirmək olar və növbəti marafon haqqında düşünməyə dəyər. Mütləq, dəyər və bazar günündə startın xüsusi buraxılışında sizlər üçün Şəmsəddin Abbası və Vasif Acalov çalışdı. Bir qədər sonra isə bizim efirimizi İtaliya çempionatının 34-cü turunun maraqlı qarşılaşması Roma derbisi bizi gözləyir. Bütün yollar Roma'ya aparır deyirlər. Elə biz də indi CBC Sport sizinlə vidalaşdıqdan sonra sizi Roma'ya aparacaq, əziz idman sevərlər. Çünki Elnur Məmmədinin təqdimatında
Olimpiya stadionunda Roma-Lazio qarşıdurmasını qaçırmayın. Hələlik bu qədər. Sağ olun. Gələn görüşlərə dək.